Bugün təhsilin əyani formada təşkili ilə bağlı briefing keçirilib. Briefingdə bu barədə bir sıra qərarlar açıqlanıb. Belə ki, fevralın 8-dən itibarən Bakı, Sumqayıt və Abşeron rayonu istisna olmaqla digər rayonlarda 1-9-cu siniflər üçün əyani dərslər başlayır. Şagirdlər arasında ən azı 1,5 metr məsafədə olan məktəblərdə 1-9-cu siniflər həftədə 5 dəfə, 1,5 metr məsafə olmayan məktəblərdə isə həmin siniflər həftədə 3 dəfə dərsi əyani formada keçəcək. Fevralın 15-dən itibarən Bakı, Sumqayıt və Abşeron rayonlarında məktəbə qədər hazırlıq dərsləri həftədə 2 dəfə, ibtidai siniflər üçün həftədə 3 dəfə, 5-9-cu siniflər üçün isə həftədə 2 dəfə dərslər əyani formada keçiriləcək. Xüsusi məktəblərdə 1-9-cu siniflər üçün həftədə 5 dəfə əyani dərslər başlayacaq və eyni qaydada bağçalar da fəaliyyət göstərəcək. 10-cu və 11-ci siniflərdə dərslər isə onlayn formada davam edəcək. Ali məktəblərdə, texnikum və peşə məktəblərində də praktik məşğələlər tələb olunan ixtisaslar üzrə təhsil əyani formada bərpa olunur. Bura laboratoriya və xüsusi təchiz edilmiş auditoriyada əvvəlcədən müəyyən edilmiş cədvəllər üzrə tədris aiddir.